Yok, çekirəm, narahat olma. Yersiz bir halıdasa Alman quşu hesablasan. Bu da Alman quşu yoxdur, bir ağbaşlardır. Bunlardır. Bir 3-4 5-6 tane quşu var da. Yəni evə bunlardır. Çoxlar. Əvə quşu var. Qalanlar hamısı ağdır. Ələ yaxınlaşırlar ya, yox. Hə? Ələ öyrəşibsən, öyrəşibsən. Yox, ağ. Şeydə balkondakılar ələ gəlir. Hamısı tövəmədi ya. Qırmızı başda 2 cütdən tövəmədi. Qara başda 2 cütdən tövəmədi. Ağ qara başların atası idi. Qara baş kəkilləyir ki. Hələ bir balalar yuxarıda uçur. Haça quyruğu. Eləmə amin. Amin eləmə də olmadı ki amin. Yuxarıdakılar neçə saat buraxıbsan? Ya təzə gediblər? Yox. Elə mən gələndə uçurdu. Açıq alır, quşlar bütün açıq alır. Qoçuq açıq alır. Özləyə girib çıxırlar. Şimdi bağda pastayan adam olur, bax. Ha, burada həmişə adam olur. Hə, bağda deyə Azərbaycanlıdır, deyə bilir. Hə, pastayan axır, baxır da. Eləmə. Eşitləsən gedin. Papagonun çili var maya. Bak bu. Gördüğün papagonun çili maya. Bunu deysen? Dedi o papagon. Bu 7 ay bundan qabaq gətirmişik Bakıda. Günəşli quşudur. Bunu hə 7 ay bundan qabaq. Onda çiğdə olanda gətirmişsən ya. Yox yox, şey cavan idi. Hı. Cavan maya idi gələndə. O ölkə ilə gəlib. Deyə bu əbrəş ölkə var. Hı hı. Son ağlardı ama ağlar xeylə vaxtdır ki buradadır. Bu əbrəşlər cütdüyə deyəsən. Bunlar cütdədir. Ha? Əbrəşlərin də elə eyni özləri kimi balaları var. Şey olsa yerini hazırlasın balların düzgün şeylerden bir yerine kalıp saklayasın balları. He inşallah cümle. Balları değişe tutuyor. Onun bir balası değil baba baba. Onların balasıdır. Özün temizliği var görürsen. Hı-hı. Onların bir balası odur. Bir balası değil budur. Hele kararlı balaları biraz ağırdı ya. Ağalır. Ay, ataları kabak o değil. Ataları başkaydı. Ha, İlla onu öyle. O oyunla teze vurmuş. Mesela bu. Yok bu oyunun. Şey odur. Dikkat et. İnfak verelim. Ay o işin yoxdur, uşaqdır o. Uşaqlar, uşaqla gəlib quşa baxmalıdır. Onlar da belə-belə öyrənəcək də. Qırmızı ağbaş balanı görürsən. Aha. Məndə belə cavan balalar 4 saat, 5 saat, 3 saat uçulur. Cavanları deyim, bax. Ağ bala, cavan, bax 18 baladır. Dünən kəsmişəm qəhətdən, kəsiklər elə budur. Dünənləri təmiz var bunu. 10, yəni onu uçutdum ha. Uçutduq, getdik işə. Düz gəldim, hələ havada düşmür. 10 saat temizliyorum. O uçurdu.
İnşallah bir gün gelersen bize. Betstop'a. Ben olsun şey ya. Orada da geçen bir ağlarım var. 19 ağlarım var.